Yol hərəkətinə maneə yaradan ağacların budanması və kəsilməsinə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin ekspertiza idarəsi müvafiq rəy verib. Xaçmaz-Xudat avtomobil yolundan sonra Quba-Xaçmaz magistralında təhlükə yaradan ağacların kəsilməsinə başlanılıb. Əvvəllər külək əsirdi, nə vaxtın ağaclardır, quru ağaclardır, yıxılırdı yola. Yol bağlanırdı, sürücülər üçün təhlükə idi. İndi çox gözəldir yəni. Kəsirlər bu cəmaatin təhlükəsizliyi içindir, bəli. Quba-Xaçmaz avtomobil yolunun kənarlarındakı ağacların budanmasına start verilib. 10 gün ərzində 150-yə yaxın təhlükə yaratan ağac kəsilib. Quba-Xaçmaz avtomobil yolunda ümumilikdə 478 ağacın yol hərəkəti iştirakçılarına təhlükə yaratdığı müəyyən edilib. Nömrələrin ağacları kəsirik. Budanma yazılan ağaclardır, buduyuruq. Çünki bunlar təhlükə törədir. Yola baxırıq, maşınların gəlişini saxlayırıq. İşarələrimiz var, hər şeyimiz. Yani tam təhlükəsizlik. Budama və kəsim prosesi mayın ortalarına kimi davam edəcək. Elmar Əbülfətoğlu, Ceyhun Cəfərov, Quba.